صلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد وجل بركاته السلام عليك يا قاسم الجبارين صلى الله وسلم عليك يا منازل البهاري براهين الله فضل رحمتينا اخلاقımızı kalpleri tasvir eden اخلاقlardan قرار versin ümidle niyetle sahib o şefaa afzal sahaba abul emme امیر المومنین مولا علی نیر متحر روح نست صلوات بسم الله الرحمن الرحیم الحمد لله رب العالمین و صلی الله علی محمد و آله الطاهرین علی سیما بقیت الله فی الارضین Ülema-i ahlakın bir sözü var diyorlar ma yuhtacu ileyhi fil hal mukaddemun ala ma yuhtacu ileyhi fil maal. O iki alan insanın ona ihtiyacı var. O mukaddemdi o şeye ki gelecekte ona ihtiyacı olacak. Her lazım mümkündür ömür başa çata senin ahlakiyatınla senin قیافن تصویر الازاق مواد صورت های برزخی ملکات نفسانه دی ایشی چی انزام ریسن غیر پایدار دی اونا عربی دیالر متسرم ولی بو غیر پایدار بی حقیقتی دوزلدر پایدار اونا دیالر ملکه بو غیر متسرم دی دانشه ایسان سوز دانشه ایسان بی لحظه هر بی لحظه یخ دی اما بو سوز Eliyabla senin içerisinde bir hakikati düzeldi ki la tezullu bi süratin. Meleken mukabili hallıdır. Yani o ki bu sadelikte aradan geçmez. Bir adamın ki meleke saha var idi, hudus-i havadis, tegir-i şeraitle sahani elden vermez. O ki meleke şecaat var idi, Hudus-i havadisle, tağir-i şeraitle şecaati elden vermez. O ki cah vardı, cah yoktu, ona arzış vermez ulema ayakla. O meleke dövür. O eleyebilir zemini ola melekeye. Allah Kur'an'da buyuruyor ki فَاَقَبَهُمْ نِفَاقًا بِمَا اَخْلَفُ اللّٰهَ وَعَدَهُ Çün hülfü vaade elediler bunlar, Allah bunların kalbine melekeye nifakı düzeltti. Bu ayet nişan verir ki nifak, Nifak gibi meleçedi, insanın amalıyla düzeli. İnsanın amalına bakması, onu insanı tarif edemezsen. Çün insanın amalı meleçe düzeldi, meleçe de hüviyet düzeldi. Birisi deysen bilersen ne menedi bu, adamdi, adamdır. Melekat-ı ahlakisine bak. Fenni ahlak, bir fennidi bahseley. فنن باغسون ان الملکات نفسانیه و اسبابها و آثارها و علاجها و تمیز الفضائل منها من الرزائل علم اخلاقان تعریفه بود یه علمی دی بسیل ملکات اخلاقی دن اولا نظرول برینده قیمسیزدیق تاپلی چو شاخ دی دده بیر اپ بیر برینه قدر علیاتسی برینه قدر خسیس یا برینده شهوت یله نظر اولی بو تاپلی یا برینده تمه فوران ایلی نظر اولی تاپلی یا برینده توازو اوجو توازو دادی اوجو حلمی دادی نظر اولی تاپلی فن اخلاق بخص ایلی ملکاتان ملکات نفسانیه دن اونون اسبابندن یعنی اسباب پیدایش نظر اولی تاپلی و آثارından birinde acı nifak tapıldı nazır olar. Birinde acı temâ tapıldı nazır olar. Birinde acı gadru meşruhiyle tapıldı nazır olar, ahırır olar. Ve onun asarından bahseley ve onun alacından bahseley. Nazır eleyim,
Bu teçebbürçü mende tapılır ki bu teçebbür menden ayrılsın. Ve ben söyleyeyim ki hansı ahlakiyat yaxçıdır, hansı ahlakiyat pisdir. Yaxçıyla pisi təşkis verməkdə başarı müşkülü var. Halan görürsən elə əsli müşkülü odur. Yerdən göydən bizi tarif eləyirlər ki, məsələn, xanımın böyük klası var, əgər başlayacaq olsa. O da özünə bir dənə reyim ki, yaz biləy, təşəxxüs biləy və özünə ar biləy ki, özünün hicabı yola, örtücü yola. Görürsən, nə cür caydırdı? Tuğlu tarixdə bizim bir müşkülümüz olub ki, məbadiyə təsəvvürü yədə, yəni istəyir hələ bir məfhum əxlaqını təsəvvür eləyək, düz təsəvvür eləyək, zöhdü nə deyək? Gələtəcək təsəvvür eləsin, nə qədər müşkül düzələcək? İranın evini yıxdı bir zaman, bu məfhum zöhdü, təsəvvüf İrana hakim oldu, zöhdü tərki dünya mənə elədi, Muğulun qabağından hamısı qaçdı. İran getdi Cudaza. O başdan Xurasandan girdi, gəldi Azərbaycandan çıxdı. 100 min kızı götürdü özüyle apardı. Huzur olar. Zöhdü tərçidir ki, tərçi mütləq divanəlikdir. Zöhd tərçidir bəray əhdafı bərtər. Hələn eləyə biləsən 10 milyardlıq maşı minəsən. 1 milyardlıq minəsən 9 milyardı ilə cəmatı dücünün açıysan, çef eləysən. Gecə yatanda çef eləysən. Başını qoyanda istirahətə ləzzət aparırsan. Süfrə başında eləşəndə ehsas-ı qurur-ı müqəddəs eləysən. Ki mən nə qədər insanların izzətin abrısını yüksələmişəm. Nə deyərlər zöhd? Bədə ən şərəttə aleyhinu zöhd fi dərəcəvdü avzihid dünyəddəniyyə. Allah imamları imam eləyəndə şərt elədi. Əvvəli duanı üzvədə oxuysan. Bədə ən şərəttə aleyhinu zöhd fi dərəcəvdü avzihid dünyəddəniyyə. Dünyada zöhdün olacaq. Bütün məni unutmən eləyim. Məqsədi əsliysənə ola. Yox, bundan imam çıxmaz. Ali Cöl Peygamber dünyadan cidden de borcu var idi. Emir Aleyhisselam ne kadar borcu var idi. Ama İmam Hasan Ağa geldi, ada eledi borcun. Kiliydi hazanül erzularının elindeydi. Ama özlerini feda elenmiştiler. Bedbeht insanlara, yıkılmış insanlara. Rabi Deceze gördüm İmam Sadif. Gaza aparayım, çarşası var, ben de koşuldum. Bir tane lavaş düştü yere. Bir kurs sürat düştü yere, götürdüm verdim. Dedim ağa bunu kime aparıyorsan, Şii'ye ya Sünni'ye? Dedim bunu aparayım Sünni'ye. Dedim ben Şii'ye ne aparıyorsan? Dedi Şii'ye canımızı veriyor. Şii'ye canımızı veriyor. Şii'ye vakti imam canını verir, ben sen bu Şii'nin yayıncı değilsin. Ve böyle de dadigata pervende olar. Bunu biri malumdu, yok kapazdı da bunu. Ve böyle pervendendim. Hatmen biri yok kapazdı. Rivayeti var. اِنَّ اللّٰهَ يُعَذِّبُ الَّذ۪ينَ يُعَذِّبُونَ النَّوْسَ فِي الدُّنْيَا. Allah azab eyler o şahçı insanlara, dünyada azab eyler. Ne mene faziletti, ne mene raziletti. Bir açılan. Tarihte 200 lira müşkül çıktı. Bir defa tasavvur-i sahih-i mefhum-i ahlaki de cireledi bu. İkimincisi budur ki biz geldik nə məbadiyə təsəvvür yəni, məbadiyə təsdiqiyyədə müşkülümüz oldu. Yəni, deyəsən ki, in xubəst, in bədəst, orada bizim müşkülümüz oldu. Nə deyək, yaxçıdır, nə deyək, pisdir, bunlar hamısı elmi əxlaq, bunlar hamısı nöhtədardır. İndi əxlaqın əhəmiyyətində bu bəhs ki, insan əgər ölümcələ dərk eləyə, Allah bunun içərisini açacaq, Mələkat əxlaqiyə baxacaq, qiyafə düzəldəcək. Ey dəridə pustinə Yusufan, qor qibər xizi əzən xabə girən, qəştə qorqanan həmə xuvayı to, midərənəndə az qəzəb əzayı to. Mən Hazret Tayyidullah Məzahiri ilə də dərs əxlaq oxumuşam. Ay Məzahiri mənim ustadım olub. Buyuraydı ki, bir dənə böyük üləmadan nəql eləydi, gözündən pırapırla elə süt ölçüləydi, böyük məqamata çatmışdı. Deydi, yuxuda gördüm. Ay Məzahiri buyurdu, yuxudur, uyaqlıqdır. Amma məniyyət olmasın deyə yuxuda gördüm, təhdi unvanımı qarşıva nəql eləmi. Deyir, özümü gördüm. Yuxuda özümü gördüm, qərə it. Deydi, ağlaydı, deydi, ağlaydı. Deydi, bu nəticə mənim evdə
bədəxlaq olmağımdır. Ki məni bu şəkdə salıb, mənim mahiyyətimdə əsər qoyub. Sən özü, sən, mən özümüzü görəcəyik. İnsanlar iki qismidir. Bir də ölməmiş özünü görər, hürəfə o cürdülər. Ağay xoyu deyir ki, ay qazi, mənim tamam zindəcimi görsətdi məni. Bir yerdə gördüm, məsid-i hindidə dərs deyəm. Bir yerdə gördüm, filan yerdə azan səsi gəlib, mənim təşhi cənazama cəmatı dəvət edirlər. Bir yerdə gördüm, risaləm çap olayıb. Bir yerdə gördüm, hamısı mənə görsətdi. Mərhum Şeyx Cavad-ı Tehrani, Allah bilir bu nə buydu, alim əxlaqı idi. Yəni, mən belə bir alim görməmişəm əxlaqda. Beli də bükülmüşdü yerindən müvazı idi. Şagirdi Ərizazadə deyirdi ki, ağa, bu dedi, mənim belim bükülməmişdi. O qədər müvazı bildim ki, başımı sonra maşağa, başım düşməyən amərəmə. Belim bükül. Ay meşini bürey, mən bir zaman Tehran'a gidiydim, qumdan şahın zamanı, namazımı həm qəsir gireydim, həm tamam. Çünki gözüm naxasına düşeydi naməhrəmə, deydim ayə, işim belə ərzişi var, naxasına gözüm düşə naməhrəmə. Əgər ərzişi olsa, həll dedi, ərzişi olmasa məsiyyətdir, səfər məsiyyətdə namaz tamamdır. Namazı həm tamam bileydim, həm işləsində bileydim. O qədər əcibdir bu Şeyh Cavad ağa. Tehran'ın kitabının üstünde yazıyor ki, Cavad-ı Zare. Adın yazmıyor da, deyirler, ağa senin adın Zare'ydi, öyle ahir. Dedi, Dünya Məzrətül Ahirə, hamı Zare'ydi. Bilim məsul mən kitab yazmışım. Yani nistem nist, cəhəsti həmədər nist, yast. Hiç ama hiç, kədər hiç, nəzər fərmağı. Az vücudem mi görəcəm der ədəm, در عدم من شاوهم و صاحب علم پس عدم گردم عدم چون ارغنون بویدم انا الیهی راجعون نرگشت احتان شبلار بزن بو شعر دیم بلیسن نخده اگبات تیلی تا دل تاپوب اله بره زمان مدرسه شعر دی الله آن دوستون مدرسه شعر دی حالی شیخ صواد آقای تهرانی دی الان چی بو کتابی یازیم Libasımı nə cür divardan astamışam, özümdən çıb özümə uzur baxmışam. Fot eləyəndə çəhlümündə ay əraçı vurdu, ay Şeyh Cavad ağay Tehrani hətta dər nəmaz xəl-i ruh daşdəndi. Yəni özümdən çıxaydı, özünə baxaydı. Həmişə qulağından asta, əvvəlin pillə bəray seyli sürüs, vurdu ki, biləsən, əgər tərpənsən, bir xəbərləri var. Bağlanda bir haberleri var. Sureti der zir darad anse der balazdi. Allah'ın Tabatabai evvel hanımı foteledi. İçimiz hanım geldi menziline. Geldi gördü karışkalara aşbasana da oturay. Dedi benim hanımım evvel hanımım oturmazdı karışkaya. Dedi ben ne gayrardı? Nüfuz ve zayıfe bunları çehmez. Demek de bunların çok da seyit yok. Dedi, bir defa irade eyler. Bunlar hamısı gibi. Nefs-i natıge insani eytila tapa. Nasıl olar? Ebu Zer itmişti, leşer cetmişti, Ebu Zer'den haber yok idi. Peygamber dedi, dayanın cüreh bu ardadı. Leşer dayandı, gördüler uzaktan bir geraltı geldi. Peygamber dedi, kün kama antel. Kün Ebu Zer. Herkesten kün Ebu Zer. Herkesten Ebu Zer ol. Bir de gördü, geldi Ebu Zer. Biri geliydi peygamberin zırıqdan evine bakıydı, oradan peygamberin işlerini görüydü, peygamberin yansılıydı, cemaati güldüreydi. Bütün peygamber yol yerinde daldan peygambere çelezleneydi. Peygamber birden döndü dedi, kün kema ente aleyh. Ne dursan o dur kal. Gözü ayrı, kaşı ayrı, ağzı ayrı, eli ayrı. Nəfsin artıqa ucubədir. Allah belə bir ucubə xilqətdə xərq eləməyib. Fəqət burada deyib, fətəbarək Allah əsənin xalqin. Üçündə ətə deməyib ki, bunları. Nə çox ət, camışın əti çox. Del gərbə məzhəb ət və gözün quşt fəvrəniyizd. Qəssab kuj, behzə tülavnət bəhav-i del. Ödü. Basırış tət,
شهاو که همراه هست خونکن راو که از خود آگاه هست پشت این کوه قرص خورشید است زیر این ابر زهره و ماه هست یوسفی در میان این چاه هست حالا پردون یوسفی هی خیابانده اردوغلا بیاندن و تایا بی نیچه ایدن در سوره ازلو هرچیز باقسا جده که دسته دگه بیره نیه ساتتون ازوی او وقت هوا سخلاچاقسن سن چورپنی پتو چورپ سندرفسن orada ne vereceksen? Bala senden kaçacak. Famil senden kaçacak. Bir gün uşak dönüp de için neneni ben ne kadar saklayacağım? Biraz da siz saklayın dahi. Gördün? Öyle bir günün var senin. Hala Erdoğan'a. Uşak dönüp nenesine de bu meslumu dişleri az çakıldadı benim de babamda. Ne dedin? Huzurun akırın oldu ya. At oynatma. Ki Allah'ın kabağında hazır ol, her ne var burada de. Ariye'de haber yoktu. Bağdat hemen ast. Kedidi yöşenidi. Rövtelat-ı nocu ki anratı ne dedi. Az dige cehan, yektese kefçir ki kordi. Bağdi eme dik, an mezhe davret ki çeşidi. Haracı deysen. Allah Kur'an'da bile. Fe enna tusrafun. Haracı deysen Allah bile. Fe be eyyi hadisin ba'dehu yu'minun. Allah buraya Kur'an'dan sonra hansı sözün kaldın? İsteysen düşesen, cedesen oradan. Allah buraya velâ yünebbe üçe mislu habir. Aa yok ya mesela. Velâ yünebbe üçe mislu habir. Allah buraya benim kimin sana haber diyen olmaz. Ya varmış Allah kimi biri danışan. Var başlayıp ara durdun cettin. Efemen ya'lemu ennemâ unzile aleyhimen rabbihi hak şemen huve emâ. Allah bre o çi bileyi bu kitab hak dedi. Dalınca rehne diye. Aya misli o şahsı dişi bilmeyi hak dedi. Söz yemez iledi. Allah bre aya o çi yegini var bu kitab hak dedi. Misli o adamdı ki çor di. Adın koydu çor. Evvel vesif şey Allah Kur'an'a deyip lavra defi. Kur'an yok. Zavle kel kitab lavra defi. Evvel vasıl ki deyip lağuray. Bileysen bu lağuray ve fiyne kadar ağır değil. Yani bu vadeler, bu vaidler, bu tahditler, bu tasviri mahşer, tasviri haberdiyet, hamısı lağuray ve fiyne. Bağrı çatlar bir yacer hakikiyetle bunu çatsa. Peygamberimiz ne kadar ömrüler. Dediler ya Resulallah, aslına bir kez şey. Ne tez senin mahasının ağırdı. Hazreti Hüdü, şeyyebetin sureti hud, vaka'a. Hey birbiri sadece bu sureler beni kozattı. Birden geç şey. Şa getirirler. Bir yukarı yerde durup baksın. Görürsen Emir Aleyhisselam orada geçirip. İmam-ı Saccad orada geçirip. İmam-ı Sadık orada geçirip. Peygamber bir yanda geçirip. Rivayetlerini bir zaman okuracak. Birine bakarsan orada üç defa gözü çor olur. Üç defa gözü çor oldu şu evi. Hareket hele. Kur'an'da Allah bilir benim adım gelende vazilet kulubum. Ben niye senin kulubum kalbim vazilet diyor. Buna bir çare kıl. Allah'ın şalamı yok randa tefizü aygınuhum minaddam proper'la ne gözden subahı sen ne öldürdürsen ele vahgen eseri öldürdü ya mehrem olasın ayelerine dey ki ağlaydı deydi ki özümü gördüm gere it ürefa burada özün göreyi amin insanlar halet-i ihtizarda hamımız özümüzü göreceğiz içini içiyor incan-ı avriyat kere hafız sporda dost روزی رو خش ببینم و تسلیم وی کنم. قیافه رو جوره زفتن. شهوت قیافه دوزلدر. شهوت ها جده باطمشتی. و عارف مشهور عارفی چیونه کتاب یازی به غیره شهری. یادون ده؟ رزب علی خیاط. شاجد جلده دیدی که سن خانملار رو شیستیز. Şehvet kıyafet düzeldi. Niyet kıyafet düzeldi. Bey belə xiyabandan bir saat çıxıb o zaman iç acizdi izdivaçdan. Onun qabağında sən rejə veribsən. Ləhzə bələhzəsi sənə kıyafet düzeldi. O ki sənə baxıb dizi əsib gedib xanımın talaq verib nahadı xanavada dağılıb uşağın gözü yağlar qalıb sənə kıyafet düzeldəcək. Kıyafet görəndə Allah Quranda deyəcək ey kaş məşrik məğrib qədəri Mən bu qiyafə ilə fasiləm olaydı. Yə
Yavlayte beyni ve beyneke boğdan maşrikeyn febeysel karin. Kur'an ayesini okuyanda Kur'an'da bir bunlarda bir daya. Şahabeddin'e sonra verdi diğer iki tane sureni fakat bilmem. Kalanın bilmiyor. O boyda filozofa. Diğer o iki sureni de benim ustadım beni öğretti. Allah'ım Teala bizi esrar Kur'an'la aşina eylesin. İnşallah ve selamu aleyküm.